Buyurun, kim lazım idi? Nowruz lazımdı. Gel daha buna sırtık kızımış ha. Nowruz benim sevgilimdi. Attım Nowruz. Akşama kadar tapıp mənə təslim etməsəz, bugün bu evde axırıncı qalışınız olacak. Nowruz yani benim kızıma xəyanət edib. Kişinin ki əlinə pul düşdü, onun gözü qaşı oynuyor. Yani kim ipini boş bırakmayasın, onu mən deyirəm sizə. Cavaşı, qala təndiri. Boş üstü. Qardaşlar serialı 28 aprel saat 21.15-də. Freud'in fəlsəfəsinə görə mən burada suskunluğumu üstün tutardım. Baş sponsor Min Bərəkət Halal Nemət.